Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bakıda 36 nömrəli tam orta məktəbin fəaliyyəti distant təhsil formasında devam etdiriləcək. Bir az oxazı istinadən xəbər verir ki, məktəbin bir neçə müəlliminin COVID-19 infeksiyasının yoluxması təsdiq olunub. Bu səbəbdən Gigiyena və Epidemiologiya Mərkəzinin rəyi əsasında 36 nömrəli tam orta məktəbdə əyani tədris prosesi 14 gün müddətinə distant təhsillə əvəz edilib. Bakı Şəhəri üzrə Təhsil İdarəsi OXAZ-a məlumatı təsdiqləyib.